Qeyd etmək istəyirəm ki, 20 iyul Beynəlxalq Şahmat Günüdür. Bu Şahmat Günü 1966-cı ildə UNESCO tərəfindən irəli sürülmüş və FIDE təşkilatı tərəfindən təsis edilmişdir. Və bugünkü günə qədər də 20 iyul Beynəlxalq Şahmat Günü kimi qeyd olunur. Və buna görə də 20 iyul, bilirik ki, sabah 20 iyuldur və ona görə də biz bugün bu tədbiri təşkil etməyi təşkil etdik. Və sizə uğurlar arzulayıram bu oyunlarda. Biraz da mən sizə şahmatın tarixi haqqında danışmaq istəyirəm. Şahmat Hindistanda yaranmışdı. Və sonra 15-ci əsr, 16-cı əsrdə Hindistanda yaranmışdı. Və 15-ci əsrdə artıq yaxın şərqə, Asiya ölkələrinə və Avropaya yayılmağa başladı. Bu gündə bizə Azərbaycanlı şahmatçıları bildiyimiz kimi Teymur Rəcəbov, Şəhriyar Məmmədyarov və Vüqar Həşimov böyük dünya şahmatçıları sırasına da çıxa bilmişdi. Və bunu da qeyd etmək istəyirəm ki, deməli, üzvlərindən 181 şahmat federasiyası olan FIDE bugün bütün dünyada şahmat tədbirləri və yarışları keçirilir və bu gündə bizim tədbirin rəhbəri Abşeron üzrə baş məşqçi və respublika dərəcəli hakim FIDE arbitri Ruhəngiz Dibiyeva bizə burada hakimlik edəcək və ona da öz təşəkkürümü, bir daha təşəkkürümü bildirirəm və onunla bir daha belə bir əməkdaşlığın davamlı olmasını arzu edirəm və sözü Ruhəngiz xanıma verirəm. Mən bəyən salamlayıram qonaqları, yaşıqlaması, sizin uşaqları. Mən isə təşəkkür edirəm öz əvəzindən və uşaqların əvəzindən ki, çünki şahmat oyunu belədir. Yəni, doğrudan da insan həyatında, uşaqların həyatında çox vacib bir oyundur və bu günü qeyd etməyimiz tam yerinə düşdü. Yəni, Abşeronda şahmat müştərisində inkişaf üçün bu oyunu, yəni biz tədbirlər vasitəsilə yaymamız tam yerinə düşdü. Ona görə mən də sizin təklifinizi qəbul edim. Mənə də yəni, çox xoş oldu. Və mən də bir özümlü şahmatçı olaraq və öz tələbələrimi də bugün sabah ayın 20-si şahmat günü münasibətlə təbrik edirəm. Uşaqlar hər birinizi, hər birinizə gələcək yarışlarda, ümumiyyətlə gələcək şahmat kariyeranızda uğurlar arzulayıram. Uşaqlardan böyüyə hər kəsin sevgilisi olan şahmat oynamaqla siz də vaxtınızı səmərəli keçirə bilərsiniz. İdman növü sayılan şahmat növü dünya miqyasında turnirlər təşkil edilir. Hər yaşda olan insanların iştirak etdiyi turnirlərdə oyun kifayət qədər gərginlidir. İki nəfər arasında oynanan, böyük zəka və diqqət tələb edən bir oyundur. Şahmat oyununa aid olan xüsusi figurlardan ibarətdir. İki nəfər arasında oynanan stolüstü oyun növüdür. Böyük turnirlər və bütün dünyada keçirilir və ümumiyyətlə idman növü hesab olunur. Şahmat oyununa Günü Abşeronun Xırdalan şəhərində yüksək səviyyədə yəni qeyd olundu. Mən bir şahmatçı olaraq yəni bu çox buna görə çox sevindim. Çox təşəkkür edirik sizə Rəşdə xanım, xəlifinizə təşəkkür edirik. Və belə tədbirlərin davamlı olmasını arzulayıram. Sağ olun.
güzel bir şekilde miras. Sağ olun. Sağ olun. Çok teşekkür ederim.